Bugün İran-Azərbaycanla sərhəddə hərbi təlimlərə başlayıb. İran mediası yazır ki, təlimlərdə zirehli birləşmələr, topçular, PUA-lar iştirak edir. Təlimlərin getdiyi İranın şimal-qərb bölgələri Azərbaycan, Türkiyə və Ermənistanla sərhəddə. İran ordusunun quru qüvvələri komandiri Kiomars Heydarinin sözlərinə görə təlimlərin məqsədi bölgədəki döyüş hazırlığını artırmaq məqsədi daşıyır. Sentyabrın 27-sində Azərbaycan Prezidenti İlham Əliyev Anadolu Agentliyinə müsahibəsində İranın Azərbaycan sərhədlərinin yaxınlığında hərbi təlimlər keçirməsini anlaşılmaz adlandırıb. Hər bir ölkə öz ərazisində istənilən hərbi tətbiqatı keçirə bilər. Bunun suveren hüququdur, söz ola bilməz. Ancaq eyni zamanda bunun bir zaman kəsiyində analiz edərkən görürük ki, bu heç vaxt olmamışdır. Nə üçün məhz indi, nə üçün məhz bizim sınırımızda? Bu sualları mən yox, Azərbaycan ictimaiyyəti verir. Bu sualı dünya azərbaycanlıları verir və bir sual da verilir ki, nə üçün işğal dövründə o bölgədə tətbiqat keçirilmirdi? Ermənilərin Cəbrayılda, Zəngilanda, Füzulidə oturduğu dövründə nə üçün tətbiqat keçirilmirdi? Nə üçün biz bu torpaqları azad edəndən sonra 30 illik əsarətə, işğala son qoyandan sonra bu keçirilir? Bu suallar yani legitim suallardır. İran Xarici İşlər Nazirliyinin mətbuat katibi Səid Xatibzadə isə İlham Əliyevin bu sözlərini məyus edici adlandırıb. O deyib ki, hərbi təlimlər Nyu-Yorkda keçirilən görüşdə İran və Azərbaycan Xarici İşlər Nazirləri arasında ətraflı müzakirə olunub və onların davam etdirilməsi barədə razılıq əldə edilib. Son dövrdə Azərbaycan və İran arasında münasibətlər İrandan Xankəndinə yük aparan İran nömrəli nəqliyyat vasitələrini Azərbaycan nəzarət etməsindən sonra gərginləşib. Maşınlar Gorus-Qafan yolundan istifadə edirlər. Bu yolun 20 kilometrindən çox hissəsi Azərbaycan ərazisinə düşür.